ən böyük fəxr elədiyimiz odur ki, bizim prezidentimiz dünyada məşhurdur, dünya qəbul edir, dünya onun sözünü eşidir. Valla. Dünya belədir ki, bəziləri qəbul edir, bəziləri eləmir. Amma əsas odur ki, biz istədiyimizi eləyək. Çünki biz haqq yolundayız. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Üçün də yoxdur. Düzdür. Zəngəzuradır. Zəngəzurad əlbəttə ki, qayıdacaq. Amma sülh yolu ilə. Mən demişəm, məni bəziləri itham eləməyə çalışırlar. Mən dedim ki, biz ora tanklarla yox. Biz minik maşınla qayıdacaq ora. Necə ola biz? Bizim əsrlər boyu vurduğumuz məkandır.